Bu elə nişan verir ki, traktorun بالاخره ارزشی budur ki, Təbrizin adı sazmanlarından mətrəh olur. İzafi xali mürəbbin şəhərdə zaten 60 saat həll olub. Çox məmnunum mənfəətindən gözünə. Amma واقعا mürəbbilərimiz eyni həmkaran, karının kimin səhərdən ta o vaxtacan ki, lazım qalırlar, bəlkə nümayişgah olur, xahən bir vaxtacan və geciyəcən bir islaha hazırdır. Mümkün olsa xahiş edirəm ki, mürəbbilərin bir islah və izahatlar xanı və inşallah rəqamlarla eləyə bilər ki, öz səngər xidmətlərində yenə bu qeyri-qanuni istincar gəldilər ki, o zahirən 1% çoxalıb, özünüzdə şahidsiniz. Buyurdunuz ki, neçə 100% məsalih bahalaşır, təbəə oxulur, məsalih bahalaşıbdır, təyər bahalaşır, mexanik bahalaşır, filan maşallah. Bu 20% həqiqət ucluların şəfafiyətəcəkdir. Əgər nazir şuradan da esnaf bir riayət edib biz adam mən xahişim bu arada həttəmən iqdam olunsun. Ustad Cəbidül-İslam geçən həftə bu ünvan məcmuədar şaxis kişvəri intikhab olundu və müavin muhterem vəzir miras hətimlə Tehran'da bu arada bir mərasimdə 3 məcmuədar seçildi ki, məqam-ı təlayini Ustad Cəbidül-İslam gəldi. Hakeza xahişimiz budur, təsviyə olsun Ustad Cəbidül-İslamın məcmuəsinin bir qismətinin Təbrizə gəlməsi, dəsturat mizəni hətmən sadir edib bu arada ərzəli məhsərzə qalmasın. Həm Malmöbərin barəsində mən bütün day rəsanədə və istərzilərin İstanbulda təzəkkür verəm. Qacar zamanından qalan Həmmam Növbər dərhal təxribli. Lazımdır ki, sənduq himayətlə ki, islah, zahirən mirasın özünün bir islah sənduqu deyil. Otururlar, danışırlar, əgər lazımdır, fəvrən hətta şikayət edirək o yer sərbəst bizim də onlardan alaq və eləyə bilər işlərimizdə baxaraq. Seyir ki, bir sipərli oldu Həzrət Əbdullah Həsəninin əyyam sahibləri Rızvanullah aleyh. Heyət rəisi bir namə vermişdir və xahişim kətmən məhəbbət gülsünə namı cari bir xiyaban bu buzguvarın adına ki, hamımız mərdin bu buzguvarın beslah zəhmətlərinə və mətaliblərinə. Çörək bir içində birdən-birə bahalaşdı. Çörək xəzərdə günah yoxdur, ha, vaqəən yetirəmədilər. Amma bu konular Şuraya şəhər biz Ay Fərmandardan, bilmirəm Qəlbədən, İstadı Ardınandan hər kəsdən dəvət eləməli yox, gələn həftə dəvət edək təşkilatçısına bırak, dəvəti tozih versinlər. Mərdum, vaqəən elə xanavadələr vardı. İndi ət tənzim bazarı yığışdırdılar. Vaqəən burada cəhdiyat. Təbəqə-i zəif kəlamıdır. Təbəqə-i mütəvəssitli, müxtəsər ət ala bilir, qadın yox ət ala bilir. Tənzim bazarı yığışdılar. Ətdən heç xəbər yoxdur. Vəziyyət müşəxxəs. Ədlan bahalaşıb, çörəyi də bu əldən bahalaşmaq. Özə deyirlər ki, qeyri-rəsmidir. Qeyri-rəsmi bir şey olmaz ki. Bu barədə belə cavablı olaraq Cumhurbaşqanı Şurası mən xahişimdir vardır bu mövzuğa. Həmkaran ego ərz edeyim, bu barəndəliklər elhamdülillah Allah inayət elədi. Bu il çox adi idi. Kanalları o vəziyyətdə təmizləyəcək, bir dəstə salsalar əksləri. Vaqəən buradan bir çağırın burada əlləri